Yaşıl enerji zonası konsepsiyasının fundamental əsası enerji təminatında yaşıl enerjidən, yəni bərpa olunan enerji mənbələrindən maksimum istifadədir. Mütəxəssislər işğaldan azad edilən ərazilərdə bərpa olunan enerji mənbələrinin potensialını yüksək qiymətləndirir. Hazırda bu istiqamətdə olan beynəlxalq təcrübə araşdırılır. Sahə üzrə ixtisaslaşmış müvafiq beynəlxalq təşkilatlarla və məsləhətli şirkətlərlə danışıqlar aparılır. Bunu bərpa olunan enerji mənbələri Dövlət Agentliyinin direktoru Təbriz Əmmayev deyir. O, işğaldan azad olunan ərazilərdə iqtisadi və sənaye fəaliyyətinin bərpası, o cümlədən əhalinin məskunlaşma senarisindən asılı olaraq, ərazinin enerji təminatında hidro, günəş və külək potensialından istifadə etməyin mümkün olduğunu deyir. Azərbaycanda daxili su ehtiyatlarının təqribən 25%-i qeydinin ərazidə formalaşır. Tərtər çay, Həkəri çay, Bazar çay və onların qolları üzərində kiçik su elektrik stansiyaları yerləşir ki, bu stansiyalar mənfur düşmən tərəfindən dağıdılaraq istismara yararsız hala salınmışdır və bu istiqamətdə hal-hazırda inventarlaşdırma və bərpa işləri aparılır. Bundan əlavə olaraq isə Cəbrayıl rayonu ərazisində Xudafərin və Qızqalası hidroqovşaqları üzərində su elektrik stansiyalarının tikintisi nəzərdə tutulur ki, Azərbaycan tərəfi üçün gücü bu stansiyaların 140 MW olacaqdır. İşğaldan azad edilən ərazilərin günəş və külək enerjisi potensialı da yüksək qiymətləndirilir. Müşahidələr əsasında məlum olub ki, buradan alınacaq günəş enerjisi 4000 MW-dan, külək enerjisi isə 500 MW-dan artıq ola bilər. Qarabağın cənub düzənlik hissəsi, burada Qubadlı, Zəngilan, Cəbrayıl və Füsuldi rayonları ərazisində günəş enerjisi istehsalı üçün əlverişli günəş radiasiyası mövcuddur ki, bu ərazilərin günəş enerjisi potensialı 4000 MW-dan artıq qiymətləndirilir. Külək enerjisi potensialına gəldikdə isə Laçın və Kəlbəcərin dağlıq ərazilərində küləyin orta illik sürəti 100 metr hündürlükdə təqribən saniyədə 7-8 metr təşkil edir ki, bu da beynəlxalq standartlara əsasən külək enerjisi potensialının yüksək olduğunu göstərir və burada külək enerjisinin potensialı ilkin müşahidələrə əsasən 500 MW ətrafında qiymətləndirilir. Təbriz Əmmayev əsas prioritetin işğaldan azad olunan ərazilərdə formalaşacaq enerji tələbatının qarşılanması olduğunu deyir. Lakin qoyuluş gücü və ərazinin enerji tələbatı müqayisəli təhlil olunduqdan sonra artıq enerji şəbəkəyə inteqrasiya olunaraq Azərbaycanın digər bölgələrində də istifadə oluna bilər.